Deyirlər ki, uşaqlar tələb edirdi, həm əsasda ifa edirdi, həm də ki, oxuyacaq. Tamam, zəqazım edəyəm. Ayaq çıxırsa, ayləmə. Sən hələ o burada bir dənə şunu var idi, bir də tavrını da. Yoxdur. Bak, sənə də sən. Давай. Вот это и мама.
Yüreğimden sürümden alıştım. Yine mahrum sesi, kal sesi geldi. Yaşa! Yüreğimden yüzü küstü, alıştım yine sürümden sesi. Kal sesi geldi. Ben mahrumun susmalarından değil buram. Mahrum kendim yatırdım hemen adınsa. Ne kadar yandırır, yakır, doymuram, yanma isteyelim. Yaşa, yaşa, yaşa. Start.